Sen dostlar, bu nesliyle hayattan başladı. Görürsünüz ki bu da bizim bahçemizdi. Bu neymiş videomuzdu. Ben bugün size evimi göstermek istiyorum. Bakın, bu da tepemizin üstü. Bura baxtamız, burada bizim alma ağacımız. Gelir ya. O alma toplayın. Uşaqlar, video ayarın like atmağı unutmayın. Deyir də ki, bu da bizim heyət, bu da önümüzdür, onun dışında alıqımız, o şey törlədir. Mən bir şey gün seçim, dağındım ya mən, baxın, bu da bizim məhəllə, eksisiz mənim. Bu da bizim evimiz. Yani göstereyim hala. Burası aşağıdaki bahçamızdır. Burası sağdan kəndidir. 12 mən bilirsiniz ki, Azərbaycanla danışırsam Azərbaycanlıyam. İlk videomuzdur. Bu da ki, mən əksik bir şey deyim. Qaşaydı. Görürsünüz, burası bizim tövləmiz, burası anı da var, buradakı nənəm gülün evi, üzümlərdir, deyməyib. Bu, bayaq ki, buna adı kəstandır, yanına çıxıb deməmişəm. Bir də ki, burada gedək təpəmizi də göstərəm sənə, sizə. Qaçalı. Yanlarım. Devam dostlar. Burada da benim bir tane pişirim var. Adım İmdadır. Bir bunu adı yanımdan istemiyorum. Bu da bizim mesleğim. Gelay. Gelay. Tepemizi göstereyim size. Burada bizim məhəllə. Burası bizim məhəllə. İnşallah sesimi eşitirsiniz. Baxın, göstərim. Burası bizim kənd. Görürsünüz, yaxşıdır. Ya yaxşısa, yorumlarda yazın. Burası bizim yuxarıki məhəllə. Məncə, yuxarıki məhəllə yaxşıdır, aşağıki məhəllə. Bunu yorumlarda yazın. Yazı bilər, yazarsanız çox sevinərəm. Bir dənə söz deyim sizə. Sizdən bir dənə söz deyim sizə. Sizdən bizim məhəlləmiz yaxşıdır, aşağıki məhəllə. Hələ bu, bura bizim məhəllədir. Bildiyiz? Bu, sır. Bildiyiz? Mənim adım da Kamaldır, yadımda açıdım deyim sizə, yazıb baxa bilərsiniz videolara. Neyirik? Gələk sizə evimizi göstəriyim. Evimizi göstəriyim. Hər şey göstəriyim, biraz.